Deyirlər ki, dost dar gündə tanınar. Sıradakı sujetimizdə bu deyimin nə qədər həqiqət olduğunun canlı şahidi olacağıq. Çünki Elton və Sadiqin həyat hekayəsi bunu deməyə əsas verir. Uşaqlıqdan taleyləri bir yazılan dostlar bütün xoşbəxtlikləri də, çətinlikləri də birgə yaşadılar. Aralarındakı bağ o qədər qüvvətli oldu ki, ölüm belə bu dostları bir-birindən qopara bilmədi. Hər ikisi vətən müharibəsində eyni gendə, eyni anda şəhidlik zirvəsini fəth edib cənnətdə qovuşdular. Hətta onların təltif olunduqları medallar belə eynidir. Vətən uğrunda cəsur döyüşçü və su qovuşanın azad olunmasına görə medalları. İki dost, iki şəhid. Sadiq Səmədov və Elton Məmmədov. Hər ikisi eyni ildə dünyaya göz açır. Elə dostluqları da körpəlikdən başlayır. Məcburi köçkün həyatının çətinliklərinə sinə gələrək eyni qəsəbədə böyüyür, eyni məktəbə gedir, eyni sinifdə oxuyurlar. Həyat yolunda qoşa addımlayırlar. Qismətə bax ki, hətta onları ölüm belə ayıra bilmir. Bir yerdə böyüyüblər, bir yerdə oxuyublar. Döyüşə də bir yerdə getdilər. Bir yerdə də şəhid oldular. Doğma torpaq həsrəti, Ağdama qovuşmaq arzusu hər iki dostunun yolunu ordu sıralarından salır. Əvvəl əskər, sonra müddətdən artıq hərbi xidmət qulluqçusu kimi vətənin keşiyini çəkirlər. Özü də eyni yerdə, eyni bölükdə. Amma bununla da kifayətlənmir Eltonla Sadiq. Haqq davamızın başlaması xəbərini eşidən kimi hər ikisi birlikdə atılır döyüş meydanına. Vətən sağ olsun deyərək, barıt qoxulu cəbhələrdə inamla irəliyirlər. Mən ağlayırdım, o gülürdü. Dedi, ana, sən mənim anamsan. Əgər bir də ağlasan, telefon adı boyu verəcəm, ancaq atamla danışacağım. Bir də səndən danışmayacağım. Oktyabrın 8-ci günü danışdıq. Dedi, ata, çox gözəl yerdəyik. Qoz fındıq yeyirik. Atası dedi ki, ay, bala, orada qoz fındıq vaxtıdır. Döşəyiniz var yatmağa. Dedi, ay, ata, əskərin döşəyi torpaqdır. Bir dəfə zəng elə, dedi, televizora baxsana. Dedim, mə, bizi görsətmədilər. Dedim, yox. Dedi, oradaydıq, biz də qıraqda oturmuşduq. Deyirlər, müharibə sonu bilinməyən bir burulğan kimidir. Orada atalar oğulların çiyinlərində deyil, oğullar ataların çiyinlərində son mənzilə yola salınır. Elə Sadiq Səmədov kimi. İlk dəfə Gürcüstanda keçirilən karate yarışında erməni idmançını məğlub edən Sadiq, haqq davasında da eyni ssenarini yazdı. Adı kimi hərbi andına sadiq qalıb, azad etdiyi torpaqlarda son nəfəsinə dək vuruşdu. Birinci Qarabağ müharibəsi iştirakçısı atasının yarım qalan döyüş yolunu şəhidlik məqamı ilə tamamladı. Su qovuşanda oldu, Talış kəndində olub, Kəlbəcərin zor yolunda döyüşdülər. Axırıncı səfər ayın 8-ci günü idi, zəng elədim ha. Dedi, ata, gedirəm, mənim biraz işim var. Aradan bir 5 dəqiqə keçmişdi, zəng elədim ki, görüm, nötər oldu. Ondan sonra cəhsə atmaq. Eltona xəbər vermişdilər ki, Eltonun gəlir cənazəsi. Biz 100% bildik ki, Eltona gəl, şəhid olursa sadiq də olur, sadiq qala bilməz. Gedib Eltonu yaxınlaşıb götürüm istəyim deyəndə, sadiqi də başından snapirlə vurmuşdular. Oktyabrın 9-unda isə tarix yenidən təkrarlandı. Bayrağı bükülü tabut 27 il sonra yenidən Məmmədovlar ailəsinin qapısına gətirildi. Birinci Qarabağ müharibəsində balasını torpağın qoynuna verən Simuzər nənənin bu dəfə ürəyinə nəvə dağı çəkildi. Mənim iki dənə şəhidim var bana. Bir oğlum, bir nəvə. Axırıncı səfər danışanda dedi ki, nənə, biz yavaş-yavaş ağdamar əlləyirik. Mən Allah qoysa gələcəm, sağ salamat. Əmin qanını Allah mənim burada. Ta demədi ki, özü də şəhid olacaq. Ruhunuz şad olsun, tarix yazıb, tarixdə yaşayan igidlər. Aynur Etbar qızı Aslan Məmmədli, Vicay Cahangirli, ATV Xəbər.